Beynəlxalq Ədalət Məhkəməsində Azərbaycanın qaldırdığı ilkin etirazlar əsasında dinləmələrə başlanılıb. Haqadakı sülh sarayında keçirilən dinləmələrdə çıxış edən Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov hərbi əsir və saxlanılanların çoxunun Ermənistana repatriasiya edildiyini deyib. Hərbi əsir və saxlanılanların çoxu Ermənistana repatriasiya edilib. Qalanları hələ də ona görə həbsdədir ki, ya muzluluq, işgəncə və qətl daxil olmaqla ağır cinayətlərə görə məhkum ediliblər, ya da hazırda müharibə cinayətlərinə, terrorçuluq və separatçılığa görə ittiham edilirlər. Yəni onların həbsdə qalmasının ilqi ayrı seçkiliklə heç bir əlaqəsi yoxdur. Həmçinin Ermənistanın erməniləri məcburi çıxarılması ilə bağlı ittihamlarının da ilqi ayrı seçkiliklə heç bir əlaqəsi yoxdur. Lakin Azərbaycan bunları ciddi qəbul edir və şəffaflığı, təmizliyi, qarşılıqlı etimadı təmin etmək məqsədi ilə Ermənistanla əməkdaşlıq etməkdədir. Ekspertlər də deyirlər ki, Ermənistanın Azərbaycana qarşı qaldırdığı irqi ayrı seçkiliklə bağlı iddiaların heç bir əsası yoxdur. Azərbaycanda qalan kimlərdir? Azərbaycana qarşı cinayətkar qrup yaradaraq işğal dövründə qatı cinayətlər törətmiş, həm beynəlxalq cinayət hüququnun tələblərinə görə, eyni zamanda Azərbaycan Cinayət Məcəlləsinin bütün fəsillərinə görə Azərbaycan əleyhinə cinayət törətmiş cinayətkarlardırlar. Bunların saxlanması, bunların mühakimə olunması həm milli hüququn, həm beynəlxalq hüququnun tələblərinə aiddir. O baxımdan bu predmet daxilində Beynəlxalq Ədalət Məhkəməsi buna münasibət bildirməməlidir. Əksinə, ilqi ayrı seçkilik azərbaycanlılara qarşı törədilib. Sırf azərbaycanlı olduğu üçün azərbaycanlılara ədalətsiz rəftar olunub Qarabağda, etnik təmizləmə həyata keçirmək yolu ilə. Azərbaycanlı olduğuna görə şəxslər öldürülüb, tarixi abidələr məhv olunub, azərbaycanlılara məxsus daşınmaz əmlaklar sökülüb. Əslində, ermənilər iddiaların əsassız olduğunu elə öz dilləri ilə təsdiq ediblər. Qonşularınız olub Azərbaycanlı? Çox. Necə xatırlayırsınız? Bomba. Bizim ermənilər pis millətdir. Satqın millətdir. Harada erməni var, orada vay, vay var. Satqın millətdən gəri uzaq durasın. Mən azərbaycanlılarla yaxşı dost olaram. Nəinki o satqın ermənilərlə. Ermənilərin böyük əksəriyyəti satqındır. Bax ona görə bugün deyil. Bunlar Qarabağ ermənilərinin könüllü şəkildə Xankəndidən Ermənistana gedərkən söylədikləri fikirlər idi. Hətta onlara Azərbaycan polisi su və qida da paylamışdı. Belə qovulmamı olur. Ümid edək ki, 30 il ərzində Xocalı soyqırımını görmək istəməyən dünya heç olmasa bu kadrları görməzdən gəlməz. Nəzrin Elxan, Zaur Ağamir, İTV Xəbər.